Bakın dördüncü yol bundan ibarətdir. Beş dənə mühüm məsələ var. Bu beş mühüm doğru dürüst təhlil olunsa, zühur anlaşılar. Ümumiyyətlə, bu beş məsələ hansılardır? Bir, nübuvvət. İki, qədr-hum. Üç, fatimiyyə. Dörd, aşura. Beş, zühur. Bu beş məsələ biri digərinə zəncirvari bağlıdır. Biz bu beş məsələni doğru dürüst anlasaq, anlaya bilsək, zühuru anlayarıq. İmam zamana xüsusi qəlbimizdə bir mərifət olar. Bəli, biz bu beş dənə mövzunu doğru dürüst təhlil etsək, biz artıq zühuru anlamış olarıq. İmam zamana mərifət tapmış olarıq, onu tanıyarıq. Bu da dördüncü yol.